Deməli yoldaşlar, şagirdlərin dərsə cəlb olunması müasir dərs zamanı çox vacibdir. Çünki tədris prosesində şagirdlərin marağına səbəb olan fəaliyyətləri həyata keçirərək biz buna nail ola bilirik. Həm də şagirdlərin də tədris prosesində bəzən olur ki, dərsə cəlb olunmasında problemlər yaşanır. Bunda bəzi səbəbləri var. Məsələn, müasir dövr elə bir dövrdür ki, bu dövrdə şagirdləri maraqlandıran məsələlərin tapılması biraz çətindir. Sən maksimum dərəcədə nə edə bilərsən ki, uşaq üçün maraqlı olsun? Çünki indiki dövr informasiya dövrüdür, indiki dövr internet əsridir. Uşaqların hər birinin özün telefonu var, interneti var, internetə çıxışı var. Sən nə edə bilərsən ki, şagirdə maraqlı olsun? Şagirdlərin çoxu zaten bunun içindədirlər, bu məlumat bolluğun içindədirlər. Məsələn, mən öz dövrümlə tuturam ki, mən məktəbdə oxuyanda olduğum məktəbdə kompüter otağı sonradan gətirdilər, açdılar. Biz çox həsrətlə həmin günü gözləyirdik ki, həftədə bir dəfə kompüter dərsi olacaq. Biz gəlib orada kompüteri, ən azından kompüterin yanında duracaq. Yəni, bu görsünüz mü, bizə necə maraqlı gəlirdi? Amma indiki dövrdə sən şagird üçün maraqlı nəsə eləsən, şagird zaten onun içindədir. Belə deyim, axşama kimi TikTok'da, orada, burada, internetdə, Instagram'da, Facebook'da. Yəni o səhifə, bu səhifə sənin, bu səhifə mənim. Belə bu formada yaşayan insanlardır. Yəni onları müasir dövrdə motivasiya eləmək, cəlb eləmək çox da asan deyil yəni. Biz onları maraqlandıran məsələlərdən məlumatlı olmağımız ona görə çox vacibdir. Yəni biz şagirdlərimizi öyrənməliyik, onların maraq dairələrini öyrənməliyik ki, tədris prosesində buna yer verə bilək. Bəs şagirdlərin dərsə cəlb olunması dedikdə nə nəzərdə tutulur? Şagirdlərin dərsə cəlb olunması motivasiyadır yoldaşlar, motivasiya. Şagirdlərin dərsə cəlb olunması olan bu motivasiya istənilən fəaliyyətə maraq oyatmaq deməkdir. Yəni motivasiya təkcə burada söhbət məktəbdəki dərs keçmədən söhbət getmir. Ümumiyyətlə bir çox sahələrdə ola bilər, başqa sahələrdə də bu baş verə bilər ki, istənilən fəaliyyətə maraq oyatmaq deyəndə motivasiya nəzərdə tutulur. İnsanların gördüyü iş üçün aldığı adi maddi mənəvi mənfəət insanı motive edən faktordur. Məsələn, müəllimsən, maaş alırsan, bu səni biraz daha həvəsləndirir ki, daha yaxşı işləsən, məsəl üçün, maaşım daha yaxşı ola biləcək və s. İndi düzdür, əsasən elə deyil. Amma ki, yəni, insanın aldığı mənfəət onu motive edən faktordur. Yəni, işləməyə sövq eləyən, işləməyə bir tərəfdən də məcbur eləyən şey məhz odur. Şagirdləri təlimə motivə etmək, onlarda təlimə maraq oyatmaq, nəticəni əvvəlcədən göstərərək prosesə cəlb etməkdir. Həmçinin motivasiya elə bir fəaliyyətdir ki, şagirdləri idrak fəallığının əsasında aktiv şəkildə dərsə cəlb eləyir. Bax, şagird aktivliyini qorumaqdan ötürü istifadə olunur. Sual ola bilər ki, müəllim, motivasiya dərsdə harda olur, hansı hissəsində olur dərsin? 45 dəqiqənin əvvəlində. Çünki sən cəlb olunmanı dərsin axırında eləyib və dərsin nə vaxt keçəcəksən? Sən dərsin əvvəlində motivasiya eləyirsən, şagirdləri dərsə cəlb eləyirsən, bundan sonra da rahat şəkildə dərsin təşkil eləyirsən. Baxın, belə bir nümunə mən sizə deyim. Məsələn, müəllim sinifə daxil olur. Sinifə daxil olanda başlayır, işığı yandırır, söndürür, yandırır, söndürür. Bu vəziyyət şagirdlərin marağına səbəb olur ki, müəllim görən başı xarab olubdur. Niyə ya işığı yandırıb söndürür ki? Birdən uşaqlara sual verir ki, uşaqlar, işığı yandırıb söndürürəm. Deyirsiniz ki, niyə yandırıb söndürürsən? İşıq olmasa nə olar ki? Uşaqlara belə bir sual verirəm. Uşaqlar da başlayırlar öz təkliflərini bildirməyə. Mənim, işıq yanmasa nə olar? İşıq yanmasa, məsəl üçün, telefonlarımız zaryatqasız qalar, mən iqra oynaya bilmərəm. Hərəsi görürsünüz, elə bir sual verdim ki, bu həyati sualdır. Da. Yəni, uşağın məcbur olub buna cavab verməsi lazımdır. Uşaq özünü tapır o sualda, özünü görür o sualda və öz mövqeyindən cavab verir, başlayır. Və mən sonra da başlayıram, deyirəm ki, bəs günəş enerjisi olmasa, işıq olmasa, elektrik mənbələri olmasa, elektrik yükü olmasa, başlayıram bu tipli suallar verməyə. Uşaqlar da elə maraqla cavab verirlər ki buna. Maraqlı formada bu gedən bu dialoqumuz daha sonra keçir dərs mühitinə. Mövzunun tədrisinə başlayıram. Gördüyünüz kimi, uşaqların özü də bilmədən mən onları elə bir motivasiya elədim ki, onlar tədris prosesinə özləri öz maraqları ilə,
Məcbur yox, sevərək gəldilər. Bu motivasiya budur. Ona görə burada Robert Phillips'in dediyi bir maraqlı söz var. Deyir, motivasiya, effektiv motivasiya. Şagirdi qarmağa keçirməkdir. Yəni şagirdə maraq oyadaraq özü də bilmədən onu ələ keçirtməkdir. Yəni dərsin əvvəlində şagird üçün elə səmərəli motivasiya ki, şagird diqqətini, marağını tam şəkildə dərsə yönəltsin. Dərsin motivasiyasının düzgün qurulması şagirdləri fəal şəkildə dərsə cəlb etməklə bərabər, həm də dərsin qalan hissəsinin uğurlu alınmasına şərait yaradır. Yəni motivasiya dərsin əvvəlində olur yoldaşlar, 3-5 dəqiqəlik olur da. Yəni çox uzun müddətli motivasiya düzgün deyil. Motivasiya uzun müddətli olmalı deyil. Motivasiya qısa müddətli olmalıdır. 3-5 dəqiqə kifayət eləyər. Şagirdi dərsə cəlb elədiyin motivasiya vasitəsilə tamam, əla. Amma bu demək deyil ki, bundan da işin qurtardı. Motivasiya elə olmalıdır ki, dərsin 45 dəqiqəsi ərzində şagirdləri bir növ desək ki, aktiv saxlasın. Tədris prosesini şagirdlər üçün aktiv şəkildə qoruyub saxlaya bilsin. Bura qeyd eləmişəm. Baxın, motivasiya qısa müddətli olmalıdır. Dərsin başlanğıcında olur. Dərsin əvvəlində motivasiya keçirilir. Müəllimin diqqət yetirməli olduğu digər bir məqam isə sinifdəki bütün şagirdlərin tədris prosesinə cəlb olunmasını şərait yaratmaqdır. Ümumiyyətlə, motivasiyanın əsas elə məqsədi bütün şagirdləri tədris prosesinə cəlb etmək olmalıdır. Bəzən olur ki, yoldaşlar, sinifdə şagirdlər tədris prosesinə aktiv cəlb oluna bilmirlər. Bunun müxtəlif səbəbləri ola bilər. Aktiv cəlb olunmamanın səbəbləri nələrdir? Sualı anlamama, indi ola bilər uşaqdır da sualı anlamayıb. Müəllimin diqqətindən kənarda qalma. Evdə ola bilər ailə daxili problemlər olsun. Özünə qapanma ola bilər. Aktiv cəlb olunmamanın digər bir səbəbi də fəaliyyətin effektiv təşkil edilməməsi ola bilər. Yəni, müəllim effektiv şəkildə tədrisi təşkil etməyə bilər ki, bu da şagirdin cəlb olunmasına mani olar. Demək ki, aktiv cəlb olunmamanın səbəbləri var. Sualı anlamama, müəllimin diqqətindən kənar qalma, evdə ailə daxili problemlər, özünə qapanma, aktiv cəlb olunmamanın bir səbəbi də sinifdə, belə deyək də, İşin düzgün təşkil edilməməsi ola bilər ki, bu da onun mənfi tərəfi kimi dəyərləndirilir. Yəni, indi ola bilər ki, hansısa bir şagird özünə qapanıqdır, evdə problemlər var və s. Ona görə dərs prosesində diqqətini verə bilmir. Və bunlar bunun mənfi tərəfləri kimi dəyərləndirilir. Sonra yoldaşlar, burada diqqət olunması bir məqam var. Burada belə vermişəm. Nədir bu məqam? Müşahidələr deyir, göstərir ki, müəllimlər şagirdlərin dərsə marağını, motivasiyasını artırmaq üçün dərslikdəki mövzuya ilə bağlı elə bir fəaliyyət edirlər ki, həmin fəaliyyət bir növ tapbaca xarakterli olur. Yəni, mövzunun adını tapbaq. Məsəl üçün, tutalım ki, müəllim bu günləri uşaqlara sifəti keçəcək. Keçən dərsdə ismi keçib. İndi bu dərsdə artıq sifəti keçməlidir. Müəllim motivasiya quranda birdən uşaq qayıdıb deyir ki, müəllim sifəti keçəsiniz. Onda belə çıxır ki, müəllimin motivasiya qurmaq arzusu ürəyində qaldı. Müəllim fikirləşirdi ki, deyə alt, məsəl üçün, dərəcəsi var, nə bilim, məsəl üçün, isimləşir, quruluş ötünü var. Belə deyib, uşaqlar, müəllimin sifət, bildiyi nə deyir ki, sifət. Mövzunun adını tapmaq deyib bu, bu motivasiya deyil. Ona görə deyib ki, motivasiyanın tapacaq xarakterli olması və yalnız mövzunun adının tapılması ilə bağlanması yanlış yanaşmadır. Çətin iş deyil, uşaq mündərəcədə baxıb daha sonra özü də görə bilər ki, növbəti mövzu sifət gəlir. Çətin işdir ki, o. Yəni, burada da deyir ki, bu mərdə şagirdlər əldə etməli olduqları nəticəyə yönətmək, onlara kesilən mövzuya maraq oyatmaq lazımdır. Halbuki şagirdlər artıq dərslikdəki müəllimin hansı mövzunu keçəcəyini əvvəlcədən təxmin edə bilirlər. Və bəzən də bu addım o qədər uğurlu olmaya bilir. Yəni, uşaq mündərəcədə açar, baxar ki, bu gün sifəti keçəcək. Bu çətin məsələ deyil ki. Və yaxud da bir vərəq növbəti səhifəni çevriləcək, biləcək ki, müəllim bugün nə keçəcək. Ona görə, yoldaşlar, çalışmaq lazımdır ki, motivasiyanı tapacaq kimi qurmayaq. Elə bir şərait qur ki, elə bir həyati nümunə, elə bir həyati bir situasiya yarat ki, şagirdin özü motivasiya olunsun. Motivasiyanın qurulması üçün nəzərə alınmalı vacib amil dərs zamanı hansı bilik və bacarıqlar öyrəniləcəksə, onların şagirdlərin real həyati ilə əlaqələndirilməsidir. Görsünüz, məsəl üçün, mən uşaqlara Işıq mövzusunu keçən zaman bayaq dediyimi sinifə girirəm, ışığı yandırıb söndürürəm.
Fizika dərsində şıx mövzusunu məsələn tədris eləyəcəm. Sonra başlayıram onunla bağlı sual verməyə. Səncə şıx olmasa nə ola bilər və s. kimi suallarla onların marağına səbəb oluram. Real həyatı ilə əlaqələndirirəm. Belə olduqda fəaliyyət şagirdlər tərəfindən daha maraqla qarşılanır və onların öyrənmə prosesində qoşulması rahat olur. Burada belə bir təsvir vermişəm motivasiya ilə bağlı. Gördüyünüz kimi bizim motivasiya bizi irəliyə aparan bir qüvvədir. İdraki fəallığımıza təkan verir. Motivasiyanın qurma yolları müxtəlif ola bilər. Burada bir neçə yol göstərilib, amma yenə də deyirəm ki, bu yollar nümunədir və s. ilə verilmiş bir şeydir. Amma siz özünüzdən də yeni motivasiya yolları müəyyənləşdirə bilərsiniz. Əyanə vəsaitlərdən istifadə etmək. Bizə şəkil göstərə bilərsiniz, karikatura, video istifadə edə bilərsiniz. Bu əyanə vasitələrdən istifadədir. Açıq tipli suallar verə bilərsiniz. Yadda saxlayın ki, bir cavabı olan qapalı tipli sualların verilməsi məqsədə uyğun sayılmır. Crossword tərtib etmək. Yəni, crossword tərtib etmək deyəndə o nəzərdə tutur ki, yəni müəllim şagirdlər üçün crossword verərək də onların motivasiya etməsinə imkan yarada bilər. Hekayə oxumaq. Əvvəlcədən onlara xəbərdar edirsiniz ki, birazdan mətn üzərində suallar veriləcək. Ona görə mətni diqqətlə dinləsinlər. Bu zaman şagirdlər maksimum diqqətlə dinləməklə dinləmədə qalacaqlar və şagird və yaxud da oxu zamanı müəyyən yerləri boş saxlamaq və onlara bu boşluqlara nə yazmaq olar deyə sual vermək olar. Yəni müəllim elə bir hekayə oxuyaraq da motivasiya qura bilər şagirdin diqqətini dərsə cəlb eləmək üçün. İçərisində bir neçə səhv buraxılan mətn göstərilə bilər və şagirdlərdən bu səhvləri tapıb düzəltməyə tələb etmək ola bilər. Bu da motivasiya ola bilər. Kim tapırsa təbii ki, dərsə cəlb olunmuşdur deməkdir. Rəsim dərsində hər hansı bir rəssamın əsəri göstərilə bilər. Musiqi dərsində hər hansı bir bəstəkanın musiqisi parçası ifa edilə bilər və yaxud da göstərilə, nümayiş oluna bilər ki, bu da motivasiya üçün keçirilə bilən strategiyalardandır. Sonra yoldaşlar, motivasiya anlayışı, mən vurguladım ki, dərsin hansı hissəsində olur? Əvvəlində. Və yoldaşlar, qeyd eləyə bilərsiniz ki, bunu da motivasiya üçün beyin həmləsi metodundan istifadə etmək daha məqsədə uyğundur. Qeyd eləyə bilərsiniz. Beyin həmləsi üsulu vasitəsilə motivasiya keçirmək mümkündür. Və bura qeyd eləyirəm. Beyin həmləsi. Yəni, beyin həmləsi vasitəsilə şagirdləri siz motivasiya eləyə bilərsiniz. Dərsin əvvəli üçün daha xarakterik üsul sayılır. Sonra yoldaşlar, danışırıq biz sizlə. Refleksiya məsələsi də var. Refleksiya dərsin sonunda olur, amma ona keçməmişdən əvvəl mən sizə şagirdlərin dərsə cəlb olunması haqqında danışmaq istəyirəm. Şagirdlərin dərsə cəlb olunması deyəndə nə nəzərdə tutulur? İnteraktiv dərsin səmərəli öyrənmə mühitinin qurulmasının başlıca prinsiplərindən biri öyrənmə prosesində aktiv cəlb olunmuş şagirdlər hesab olunur. Şagirdlərin dərsə cəlb olunması ilə sinifdə idarə olunmasındakı əlaqə ondan ibarətdir ki, şagirdlər diqqətlərini dərs fəaliyyətinə nə qədər çox versələr, sinifdə dərs pozuntuları, davranış problemləri bir o qədər az olar. Şagirdlərin həm də yadda saxlayında dərsə cəlb olunması sinifin idarəsini asanlaşdırır. Filip Schlecht adında bir şəxs dərsə cəlb olunmanın 5 dənə səviyyəsini müəyyənləşdirib yoldaşlar. Bu 5 səviyyə hansılardır? Gördüyünüz kimi bunların içərisində yüksək cəlb olunma, strateji uyğunlaşma, sonra ənənəyə uymaq, geriyə çəkilmə və xaos. Demək ki, sizə sual olsa ki, bu Filip Schlecht'in təqdim elədiyi bu cədvəldə cəlb olunmanın neçə səviyyəsi var? 5 səviyyəsi var. Yada saxlayın da siz motivasiya quranda heç də bütün şagirdlər eyni dərəcədə dərsə cəlb olunmurlar. Hər bir müxtəlif səviyyədə cəlb oluna bilir. Ən yüksək cəlb olunmanın adı yüksək cəlb olunmadır yoldaşlar. Yüksək cəlb olunma olan şəxs tapşırığı özü üçün çox vacib sayır, dəyərli sayır. Məsəl üçün elə adam var ki, deyir ki, bu mənə düşmür, neyin nəmi oxuyur. Amma bu adam bu fənni də oxuyur. Deyir ki, məsəl üçün, mən üçüncü qrup hazırlaşıram. Biologiya mənim nəyimə gərəkdir? Bu adam biologiyanı da oxuyur. Çünki bu adamı maraqlandıran əsas məsələ yeni bir şey öyrənməkdir. Motivasiyası çox yüksək olur bu adamların. Deyir, şagird tapşırıq özü üçün dəyərli lazımı bilir. Onun həllində yaranan çətinliyə təslim olmur. Başqa yollar
axtarıb bunu həll eləməyə çalışır. Demək ki, şagird motivasiyası yüksək olur, yüksək cəlb olunmada. Demək bunun diqqəti də yüksəkdir. Bax, çox vacib olan ikinci sütuna baxın yoldaşlar. Yüksək diqqət var, yüksək həvəs bağlılıq var. Bu adamın həm diqqəti yüksəkdir, həm də həvəsi bağlılığı yüksəkdir. Dərsə diqqətlə qulaq asır və həvəslə də iştirak edir. Amma elə uşaq var ki, savadlıdır, amma həvəsi yoxdur deyə məcbur oxuyur. Bax, bu strateji uyğunlaşmadır. Yüksək diqqəti var, amma aşağı səviyyədə həvəs bağlılığı var. Var, həvəs bağlılığı var, amma aşağı səviyyədədir. Bu, bilirsiniz, hansı uşaqlara bənziyir? Onlar da deyirlər, başı var, amma oxumur. Elə bil, bax, ona bənziyir biraz. Başı var, amma elə bil, oxumur. Tapşırığın birbaşa əhəmiyyəti şagird üçün çox azdır. Amma digər kənar səbəbdən, məsəl üçün, qiymət almaq üçün tapşırığı yerinə yetirməyə davam edir. Lakin bu kənar səbəb olmasa, şagird tapşırığı yarımçıq qoya bilər. Yəni, şagirdin diqqəti yüksəkdir, potensial yüksəkdir şagirddə. Yaxşı başı var da, belə deyək də, oxuyur. Amma gərək onun nəsə bir məcbur eləyən bir şey ola. Bax, ondan sonra tutalım ki, müəllimdən çəkinib, valideyindən çəkinib diqqətini dərsə verir. Müəllim çəkinib diqqətini dərsə verirsə, elə bir o qıraq təsir onu təsir eləyir. O təsirə görə. Əgər o təsir olmasa, tapşırığı da yarımçıq qoya bilər, heç işləməz. Deyəcək yerinə yetirmirəm mən. Ona görə yoldaşlar, biz burada nəyə diqqət eləyirik? Yüksək diqqətlə, yüksək bağlılıq məsələsi bircə dənə hardadır? Yüksək cəlb olunmada. Amma strateji uyğunlaşmada vəziyyət necədir? Strateji uyğunlaşmada vəziyyət, deməli, həm diqqət yüksəkdir, amma həvəs bağlılığı aşağıdır. İndi mən sual verə bilərəm ki, yüksək cəlb olunmayla strateji uyğunlaşmanın ortaq cəhəti nədir? Onda deyərsiniz ki, məlum, yüksək cəlb olunmayla strateji uyğunlaşmanın ortaq cəhəti, daha doğrusu, ikisində də nə var? Diqqət yüksəkdir. Strateji uyğunlaşmayla yüksək cəlb olunma yüksək diqqətdir. Amma birində aşağı həvəsdir, birində yüksək həvəsdir. Yüksək həvəs yüksək cəlb olunmadadır, aşağı həvəs isə strateji uyğunlaşmadadır. Sonra gəldik yoldaşlar, ənənəyə uymaq mərhələsinə. Ənənəyə uymaq mərhələsində diqqət yüksəkdir, anlayışı olmayacaq. Burada nə olacaq? Burada həm həvəs aşağıdır, həm də diqqət aşağıdır yoldaşlar. Yəni, burada da bir qorxu məsələsi var, bir valideyindən çəkinmək məsələsi burada da var. Sadəcə, bilirsiniz, fərq nədədir? Orada çəkinir, dərsini, diqqətini dərsə verir. Amma burada isə çəkinir, amma diqqətini dərsə vermir. Yəni, burada minimum nəticə nədir, ona görə çalışır. O, universitetdə imtihanlarda olur. Deyirsən, məsəl üçün, 17 balım olsun, bəsimdir. Bax, o düşüncə elə bil ki, babudur. O düşüncə elə bil ki, nəyə uymaqdır. Şagird onun üçün mənfi nəticələrdən qaçmaq üçün, məsələn, aşağı qiymət almaq və ya müəllimin danlağı, qaçmaq üçün əlindən gələn edir. Burada onun məqsədi ondan olunan minimum tələbi yerinə yetirməkdir. Ona görə də burada öyrənmə səthi şəkildə baş verir. Yəni, elə bil ki, müəllim şagirdə deyir ki, şagird deyir ki, heç olmasa 3 dənəsini yazım və ya 5 dənəsini yazım, qiymətim olsun. Qiymətsiz qalmayayım. Görürsünüz, yəni burada uşaq yada saxlayın ki, ən azı, ən minimum heç olmasa deyib, o deyir, yoxa ləhnət deyib. Onu yerinə yetirməyə çalışırsa, bu nümunə nə olacaq? Bu nümunə olacaq ənənəyə uymaq. Çox bənzəyir, müəllim, bir-birinə. Ənənə ilə strateji. O fərq ondadır ki, yoldaşlar, bax, mən deyirəm ki, valideyindən çəkinib diqqətini dərsə verir. Nə götürəsiniz? Strateji, müəllim. Diqqətini dərsə verir. Diqqət söhbətində diqqət edin burada. Amma burada demir ki, diqqətini dərsə verir. Niyə? Qoyulan minimum nədirsə onu yerinə yetirməyə çalışır. Bax, hazırladığım bir sual var. Deyirəm, şagird deyir ki, heç olmasa 5 dənə sualın cavabını düz yazın, qiymətim olsun. Bu, şagird hansına aiddir? Ənənəyə uymağa.
Minimum tələbi yerinə yetirmək. Daha sonra yoldaşlar, bax bunun da ortaq cəhəti, bax yüksək cəlb olunma ilə strateji uyğunlaşmanın ortaq cəhəti, ikisində də yüksək diqqət var. Tamam, burada işarələyirəm bunu. Yüksək diqqət və bunun da ortaq cəhəti yüksək diqqət. Bax bunun ikisinin ortaq cəhətidir. Ənənəyə uymaqla strateji uyğunlaşmanın ortaq cəhəti isə buna diqqət eləyin. Bunların isə ortaq cəhəti aşağı səviyyədə həvəs bağlılıq, aşağı səviyyədə həvəs bağlılıq olacaq. Bu ikisinin ortaq cəhətidir. Bax, birinci ilə ikincinin ortaq cəhəti yüksək diqqət idi. Amma birisində isə aşağı səviyyədə həvəs bağlılıqdır. Sonra gəldi yoldaşlar, geriyə çəkilməyə. Geriyə çəkilmə bilirsiniz nədir? Geriyə çəkilmə, yadda saxlayın ki, uşaq var, heç nə eləmir sinifdə, heç nə oxumur, yazmır. Həm oxumur, həm də heç kəsə də mane olmur. Heç kimə də problem yaratmır da dərsdə. Belə adamlar demək ki, hansına aid olur? Geriyə çəkilmə. Məsəl üçün, oxumur, başqasına da mane olmur, sakitcə. Heç nə öyrənmir, öyrənmə baş vermir bax burada. Yadda saxlayın, strateji uyğunlaşmada öyrənmə baş verir, özə yüksək səviyyədə, amma məcburən. Ənənəyə uymada öyrənmə baş verir, yoldaşlar, diqqət olun. Amma səthi şəkildə baş verir, səthi. Geriyə çəkilmədə, amma ümumiyyətlə heç nə öyrənmir uşaq. Sadəcə olaraq vaxtın qurtarmasını gözləyir ki, çıxsın tələffüzə. Ona görə də iştirakı tapşırıqdan yayınır, onu yerinə yetirməyə cəhd göstərmir. Amma eyni zamanda da işin gedişatına mane olmur və əvəzində heç bir iş görmür. Bir sözlə, şagird tapşırığının həllində iştirak etmir, ondan heç nə öyrənmir. Bu nəyə aid oldu? Geriyə çəkilməyə aid oldu. Sonra gəldik nəyə? Xaos. Xaos nədir bəs? Diqqət başqa yerə yönəlib, həvəs bağlılıq da yoxdur. Bu o deməkdir ki, yəni diqqət başqa yerə yönəlibdir, həvəs bağlılıq da yoxdur. Yəni, uşaq dərsdə həm oxumur, həm də aləmi qatır bir-birinə. Yəni, belə deyək də, dərsdə iştirak eləmir, dərsdə oxumur, mane də olur başqalarına. Başqalarına elə bil ki, demək ki, bunda başqalarına problem yaradır. Başqalarına, məsəl üçün, evdə iqra oynayıbdır, tutaq ki, gəlir dərsdə iqranın səsini çıxardır. Bu da başqalarına mane olur ki, müəllim, bəs bizi narahat eləyir də bu. Bu artıq nədir? Xaos. Xaos nədir? Qarışıqlıq deməkdir, yoldaşlar. Bax, burada nə yoxdur? Bax, burada diqqət də yoxdur, həvəs bağlılıq da yoxdur. Xaos da isə lap pisdir. Diqqət başqa yerə yönəlib, həvəs bağlılıq yoxdur. Yəni, həvəs bağlılıq olmamağı, yoldaşlar, nəyin ortaq cəhətidir? Xaosla, demək ki, nəyin? Demək ki, xaosla, geriyə çəkilmənin ortaq cəhətidir. Elə bil ki, yüksək diqqət, yüksək cəlb olunmayla strateji uyğunlaşmanın, aşağı səviyyədə həvəs bağlılıq, nəyə uymaqla strateji uyğunlaşmanın, bir də ki, yoldaşlar, həvəs bağlılığın olmaması xaosla geriyə çəkilmənin ortaq cəhəti hesab olunur. Əgər desək ki, hansında diqqət başqa yerə yönəlib, deyirsən xaosda. Deyirsən, hansında diqqət yoxdur, deyirsən geriyə çəkilmədə. Desək ki, hansında uşaq oxumur, başqalarına da mane olur, onda deyirsən geriyə çək, xaosda. Deyirsən ki, bəs oxumur, heç kimə də mane olmur, deyəcəksən ki, geriyə çəkilmə. Sonra yoldaşlar, deyir, təcrübə göstərir ki, bir çox hallarda üçüncü səviyyə. Üçüncü səviyyə hansıdır? Ənənəyə uymaq. Üçüncü səviyyə nümayiş elətdirən şagirdlər də aktiv şagird kimi hesab edirlər. Amma bu səhvdir də. Lakin bu səviyyə yuxarıda verilmiş cəlb olunmanın tərifi ilə uyğunlaşmır. Çünki cəlb olunma, yüksək cəlb olunma, bax burada göstərilən yaşıl zolaqdır. Ondan sonraki da yaxşıdır. Əgər sinifdə bu ikisi olarsa, yəni yüksək cəlb olunma ilə strateji uyğunlaşma üstünü təşkil edirsə, o sinifə yaxşı sinif demək olar. Bir də yoldaşlar, əgər uşaq dərsdə sakit durursa, dərsə mane olmursa, dərsə problem yaratmırsa, dərs prosesində bir növ desək ki, sakit dayanır, nə oxumur, nə bir şey eləmir, sakitcə durur. Qaydalara əməl eləyir. Bu şagird aktiv cəlb olunmuş şagirddir. Təbii ki, yox. Burada deyir ki,
Çünki sinif qaydalarına əməl edən, yaxşı davranış nümayiş etdirən şagird hələ dərsə cəlb olunmuş şagird demək deyil. Və burada yoldaşlar, indi bax, yuxarıdakı zolaqlara baxın, yaşıl, göy, sarı, qara və bənövşəyi. Aşağıda da bu təsvirlərə fikir verin yoldaşlar. Bu bənövşəyi zolaq yüksək cəlb olunmadır. Bak, yüksək cəlb olunma zolağıdır bu zolaq. Sonra o göy zolaq hansına aid desə, bak, bu oldu yüksək cəlb olunma. Bir dəqiqə. Bu yüksək cəlb olunma. Bu strateji uyğunlaşma, bu geriyə çəkilmə, bu daha doğrusu üstürəm tərsinə dedim. Sarı zolaq ənənəyə uymaq, qara zolaq geriyə çəkilmə, bu da xaos. Görürsünüz, xaosun az olduğu sinifə deyir aktiv sinif. Sonra effektiv idarə edilən sinif. Bax, sinifdə əgər yüksək cəlb olunma, strateji uyğunlaşma ən azından daha çoxluq təşkil edirsə, bu sinif effektiv idarə olunan sinifdir. Yox, hansı sinifdəki xaos, geriyə çəkilmə və eyni zamanda ənənəyə uymaq mərhələsi varsa, amma görürsünüz, strateji uyğunlaşma ilə yüksək cəlb olunma nədir? Aşağı səviyyədədir. Ona görə də bu sinifə deyilir səmərəsiz idarə olunan sinif. Bu diagramlar əslində yuxarıdakının bir növ izahıdır. Yuxarıdakıların bir sinifdə tətbiqinin nə qədər olanda effektivliyinin nə qədər olduğunu göstərir. Şagird fəallığını artırmaq üçün bəzi yoldaşlar, strategiyalar var burada. Bunlardan biri yüksək enerjidir. Yüksək enerji bilirsiniz nədir? Şagirdlər dərs prosesində bəzən yorulurlar. Dərs prosesində bəzən bir də görürsünüz yuxuluyurlar. Və bu zaman şagirdlər belə deyək də yayınırlar dərsdən. Tədris prosesindən yayınmış hesab olunurlar. Və bu vəziyyətin qarşısını almaqdan ötürü də müəllim nəyin yiyir? Onları elə bil ayağa qaldırır. Onları əl-qol hərəkətləri, jestlər elətdirir. Bir növ desək ki, onların hərəkətliyini təmin edir. Temp faktoru bir fəaliyyətdən digərinə keçiddə xüsusi rol oynayır. Temp faktoru da var. Temp bilsiz nədir? Sinifin axıcılığını təmin eləmək. Sinifdə bir fəaliyyəti qutarandan sonra bir fəaliyyətə keçid eləmək üçün istifadə olunur əsas etibarilə. Yox, əgər sinifdə biraz o temp faktoru çox vacib olmayanda sinifdə şagirdlər bezikirlər, biraz axıcılıq olmur deyə yorulurlar. Bu da elə bir ki, şagirdə deyir, lay-lay təsiri bağışlamış olur. Sonra sinifdə hansı metodu istifadə edə bilərsiniz? Buraxılmış məlumat metodu var. Məsələn, crossword budur, puzzle-dır, sonra tapbacalardır. Buna nümunə ola bilər ki, bu da şagirdin diqqətini dərsdə cəlb eləməyə, dərsdə saxlamağa imkan yaradan metodlardan biri hesab olunur. Sonra var exotexnika metodu. Exotexnika metodu bu vaxtı ilə miqdar istifadə olunubdur bundan bağlı sual. Eho, yadda saxlayın, səs deməkdir. Eho. Bu bir şagird suala düzgün cavab verdikdən sonra digər şagirddən həmin yoldaşının nə dediyini təkrarlamağını istəməkdir. Məsəl üçün, uşağa deyirsən ki, Zəhra deyə bilərsənmi Sara nə dedi? Bu üsul düzgün cavabların yadda qalmasını gücləndirir. Şagirdlərin dinləmə bacarıqlarını inkişaf elətdirir. Elə bil ki, uşağın bir suala cavab verir. Sən də qayıdıb deyirsən ki, filan kəs nə dedi? Deyə bilərsən, təkrarlamağını istəyirsən də. Bu həm uşağın diqqətini yoxluyur yoldaşlar. Bax, həm uşağın cavablarının yadda qalmasını gücləndirir. Həm də şagirdin dinləmə bacarıqlarını, həm də onları diqqətdə qalmağa sövq edir. Çünki dinləməlisən ki, deyiləni biləsən. Yoxsa nə deyildiyindən xəbərdar olmayacaqsan axı. Bax, onun mənfi tərəfidir. Daha doğrusu, bu onun müsbət tərəfidir ki, şagirdə öz bildiklərini möhkəmləndirməyə, eyni zamanda yadda qalıcılığı artırmağa, xatırlamaq, bulumun xatırlamaq mərhələsi var, əzbər. Həmin o mərhələni gücləndirməyə bizə imkan yarada bilir. Daha sonra şagird zənciri metodu var. Şagird zənciri metodu bilirsiniz nədir? Bir sual tapşırıq və fəaliyyəti başlatmaq üçün müəllim birinci özü başlayır. Yəni, müəllim birinci başlayır nə eləməyə? Hər hansı bir tapşırığı əvvəlcə özü eləyir. Məsələn, bir uzun misaldır. Misalın başlığını özü eləyir. Sonra deyir ki, Əli, sən davam elə. Əli davam eləyir misalı. Sonra
Əli də biraz həll eləyəndən sonra ötürür. Məsələn, deyir, bəli, sən davam elə. Artıq estafet kime keçdi? Şagirdə. Ona görə burada dedi ki, bir sual tapşırıq fəaliyyəti başlatmaq üçün müəllim birinci özü bir şagirdin adını çəkir. Daha sonra isə həmin şagird estafeti başqa şagirdə ötürmək üçün onun adını çəkir və beləcə zəncir şagirdlərin özü tərəfindən davam elətdirilir. Bu üsul şagirdlərə onların öyrənmə prosesinin təkcə iştirakçısı deyil, həm də qurucusu olmaq hissini verəcək. Yəni uşaq burada təkcə iştirakçı olmur da, həm də bu işin prosesin iştirakçısına çevrilir. Nasıl qurucusuna çevrilir. Axı özü davam elətdirir. Amma desə təkrarlamaq hansı üsuldaydı? Exotexnikada. Diqqət, sonra dinləmə. Bunların hər biri hardaydı? Exotexnika üsulundaydı. Amma desə müəllim başladır, şagird davam elətdirirsə estafeti, bu hansındaydı? Bu isə şagird zəncirinə aid ediləcək yoldaşlar. Demək ki, bunların hər biri sinifdə aktivliyi qorumaq üçün lazım olan strategiyalara aid edilir. Yüksək enerji var idi. Eyni zamanda buraxılmış ötürülmüş məlumat idi. Exotexnikaydı. Daha sonra temp faktoru məsələsi var idi burada. Bunların hər birini deyə bilərik. Bir də yoldaşlar, refleksiya metodu var idi. Burada refleksiya nədir? Refleksiya şagirdlərin düşüncəsini əməli, xarakterli, dünya görüşü və idraki proseslərindən xəbərdar olmalıdır. Yəni, uşaq olmasıdır. Uşaq özünün, bir növ desək ki, haqqında məlumatlıdırsa, məsəl üçün, mənim zəif tərəfim bu, güclü tərəfim bu, mən bunun üzərində daha çox çalışmalıyam, mən buna daha çox diqqət etməliyəm. Bu adam, əgər metakognitiv biliyə sahib olub, özünün zəif güclü tərəflərini görə bilirsə, bir növ özünü analiz eləyə bilirsə, mən nələrə daha çox diqqət eləməliyəm, nələrin üzərində işləməliyəm, mən necə eləsəm özümü daha da geliştirə bilərəm deyirsə, bu refleksiyadır. Refleksiya öyrənmə prosesində elə bir fəaliyyətdir ki, müəllim bu mərhələdə biz şagirdlərə lazımı vaxt və şərait təşkil etdikdə, onların təkcə öyrənməsi deyil, düşüncəsi, özü də tənqidi düşüncəsi. Baxın, testə vermişəm bunu. Tənqidi düşünmə bacarığını inkişaf elətdirir. Refleksiya öyrənmə prosesində həm nə üçün, həm də sanki necə sualına cavab axtarır, həm də şagirdlərə nə etmək lazım olduğunu aydınlaşdırır. Həm də refleksiya etməklə şagird öyrəndiklərini qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürür. Baxın, bunu testdə necə verir? Uzun müddətlidən qısa müddətliyə yazır, səhvdir. Və ya bu cümləni aparın motivasiyanın içinə verir, səhvdir. Yəni ona görə bilin ki, bu cümlələri qatışdıra bilər motivasiyanın cümlələrinə. Amma bunlar refleksiyaya aiddir. Şagird özünün inkişafı barədə məlumatlı olur. Müəllim şagird irəliləyişini monitoring edə nəticələrinə uyğun olaraq konstruktiv rəylər verə bilir. İnkişaf edici rəy. İrəliləyişini şagird irəliyə aparır. Şagirdin dərindən öyrənməsini təmin eləyir. Həm də şagirdlərin refleksiya etməsini təmin eləmək müəllimin öhdəliklərindən biridir. Müəllimlər şagirdlərə refleksiyanın necə aparılmasını nümunə olaraq göstərməli, dərs planında refleksiyaya yer ayırmalı və özləri də bu refleksiya etib, özləri refleksiya etməyə bacarmalıdırlar. Yadda saxlayın, motivasiya daha çox dərsin əvvəli üçün xarakterikdirsə, refleksiya daha çox dərsin axırı üçün xarakterikdir. Ona görə də refleksiya daha çox sonda, motivasiya isə əsasən əvvəldə keçirilir. Amma unutmaq olmaz ki, refleksiya, bax diqqət olunası bir məqam. Refleksiya həm dərs zamanı, həm də dərsin sonunda keçirilə bilər. Bax bunu bir qayda olaraq yadda saxlayın. Dərs zamanı da ola bilər, dərsin sonunda da ola bilər. Amma əsasən dərsin sonunda aparılır, belə yadınızda saxlayın. Bir də refleksiya zamanı şagird özünü mühakimə eləyə bilər. Mən buna diqqət eləmədim, gərək bunun üzərində daha çox çalışam, gərək bunlara daha çox diqqət eləyəm. Elə bil ki, bir adam özünün zəif və güclü tərəflərini müəyyənləşdirməyə bacarırsa, demək ki, refleks etməyə bacarır. Yəni, bir adam özünün analiz eləyə bilirsə, özünün zəif güclü tərəflərinin üzərində işləyə bilirsə, demək ki, refleks etməyə bacarır. Demək yoldaşlar, belə yadınızda saxlayın ki, refleksiya etmək əslində biraz da bizdən tənqidi, biraz da metakognitiv düşüncə tələb eləyir. Bu məsəl üçün, müəllim uşağa sual verir. Səncə bu öyrəndiklərin sənə gələcəkdə fayda verə biləcəkmi? Necə düşünürsən, bu sənin zəif tərəflərini düzəltməyinə imkan yaradacaqmı? Bu üsul sənin üçün effektiv oldumu? Və yaxud da bu tipli suallar refleksiya suallardır. Sənin zəif güc tərəflərin hansılardır? Bu tipli suallar refleksiya suallardır. Yoxsa uşağa sual verirəm. Dünən hardaydın? Nə edirdin? Nə yedin? Nə içdin? Bu suallar refleksiya sual deyil. Amma testə verir ki, aşağıdakılardan hansı refleksiya sualı sayılmır. Bu tipli suallarda hardaydın, nə edin, dünən dərsə niyə gəlmədin? Bu suallar refleksiya sualı saymaq olmaz.
Bir de refleksiya üçün bəzi strategiyalar var. Şəxsi jurnallar tutdura bilərsiniz uşaqlara. Uşaqlar öz şəxsi jurnallarını yazarlar, öz zəif güclü tərəflərini orada qeyd eləyərlər. Həmin o vaxtaşırı olaraq da o şəxsi jurnalları müəllimlə bölüşmək olar. Şəxsi jurnallar müəllimlə paylaşıla bilər. Çünki şagirdlərin bu şəxsi jurnalları yazması bir dönem müəllimin şagirdi bir müddət sonra qiymətləndirməsində de ona köməklik eləyə bilər. Daha sonra müzakirələrlə biz refleksiya yapara bilərik. Şagirdlərin refleksiya səsləməyin bir yolu da onları müzakirəyə dəvət etməkdir. Və refleksiya müzakirə mövzusu olanda şagirdlər başa düşürlər ki, öyrəndiklərindən özləri üçün bir məna çıxardacaqlar. Bax, ən çox testdə istifadə olunan cümlələrdən biridir bax bu cümlə. Ki, yəni özlərindən bir məna çıxardan da daha maraqlı olur onlar üçün. Məsələn, təsəvvür edək ki, sinifdə aparılan bu cür refleksiya müzakirələrindən birinin mövzusu problem həll etmədir. Belə müzakirədə şagirdlər metakognitiv proseslər baş verir. Onlar problemin həlli üçün istifadə etdikləri strategiyaları açıqlayır və proses zamanı qurduqları beyin xəritəsini digər şagirdlərlə bölüşürlər. Sonra sorğular keçirdərək refleksiya aparmaq olar. Yaxşı tərtib olunmuş suallar qarşılıqlı hörmət və inama əsaslanan sinif mühitinin öyrənilməsində imkan yaradır. Baxın, öz fəaliyyətini əks etdirən hansı strategiyadan istifadə edirsən, anlamanı hansı üsulla yoxlayırsan, bölmənin əvvəlində müəyyənləşdirdiyin öyrənmə məqsədinə çatmışsan mı? Bax, mən dedim, məsəl üçün, öyrəndiyini gələcəkdə necə tətbiq eləyəcəksən və yaxud da sən öyrəndiyin sənə fayda verdi mi? Kimi suallar da elə bu sorğuya aiddir. Amma burada necə suallar olmaz? Hardaydın, nə edirdin, nə yedin, nə içdin? Bu kimi suallar refleksiya sualları sayılmır, yoldaşlar. Bir qayda olaraq bunu belə yadımızda saxlayaq biz. Sonra müsahibə metodu var. Müsahibə metodu bəs nədir? Şagirdlərə öz öyrənmələrin inkişafları üçün refleksiya etmək imkanı verən digər bir üsul da elə məhz nədir? Müsahibədir. Müsahibəni həm şagird müəllim, həm də müəllim şagirddən aparıb götürə bilər, həm də şagird şagirddən də götürə bilər. Amma burada bir şey unutmaq olmaz ki, bu zaman şagirdlər öyrəndiklərini gələcəkdə necə tətbiq edə biləcəkləri barədə onları fikirləşməyə sövq etmək olar. Bu cümlə ən çox, yenə deyirəm ki, bu müsahibə ilə bağlı soruşulan cümlədir. Sonra sinifdə cümlə kökləri metodundan istifadə edə bilərsiniz. Cümlə kökləri bilirsiniz nətərdir? Bu cümləyə fikir verin. Uşağın qabana bu cümləni qoysan. Bu fəaliyyətdə tətbiq etdiyim bacarıqlar nöqtələr oldu. Uşaq da nə edir? Başlayır o nöqtələrin yerini doldurur. Uşağın qabağına bu cümləni qoyub, uşaq özünün zəif güclü tərəfinin nə olduğunu o nöqtələri yerinə yazır. O doldurur da müvafiq olaraq. Bu üsulun digərlərindən fərqi odur ki, hazır ifadələr verməklə şagirdləri danışmağa və düşünməyə sövq etsinlər. Bu ifadələr əllərində olduqdan sonra şagirdlər ən azından nədən başlayacaqlarını bilirlər. Elə bax, bu da bunun ən vacib cümləsidir. Yəni, uşaq bəri başdan bilir ki, hə, deməli, mən nədən başlayacağım? Ən azından cümlə əlinin altında olur axı ona görə. Sonra çıxış bileti metodu var. Çıxış bileti metodu da bəs necə həyata keçirilir? Çıxış bileti metodu yadınızda saxlayın ki, bu da formativ qiymətləndirmədə istifadə olunan metodlardan biridir, çıxış bileti. Çıxış bileti həyata keçirdən zaman müəllim lövhəyə 1-2 dərsin axırına az qalmış bir 3-4 dənə bu tipli sual yazır. Mənim güclü zəif tərəfim hansılar idi, növbət dərslərdə nəyə diqqət yetirməyim lazımdır. Yazırlar bunu, müəllim də onlara bir kağızlar paylır. Uşaqlar da kağızlara o sualların cavabını yazıb müəllimə təqdim edirlər. Və müəllim də bunun vasitəsilə uşaqların nəyi bilib, nəyi bilmədiyini, nəyə daha çox diqqət edib, zəif və güclü tərəflər nədən ibarət olduğunu müəyyənləşdirə bilir. Çıxış bileti də refleksiya üsuluymuş deməli. Və uşaqlara çıxış bileti kimi 3-2-1 verə bilərsiniz. 3-2-1-i biz üsullarda deyəcəyik sizə. 3-2-1 verə bilərsiniz. 3-2-1-də belə bir məsələ vardır. 3 yeni öyrəndiyin, 2 maraqlı gələn, 1 dənə də qaranlıqlı qalan məsələni qeyd elə. Bu da şagirdin yenidən refleks etməsinə imkan yaradan bir strategiya kimi dəyərləndirilə bilər. Ona görə bu da çıxış bileti üçün 3-2-1-dən istifadə eləmək olar. Yəni, refleksiya sıldırsa 3-2-1-i rahat götürə bilərsiniz. Ümumiləşdirmə aparaq, motivasiya və refleksiya dərsin məntiqi giriş və sonluğudur. Yəni, motivasiya məntiqi giriş, refleksiya məntiqi sonluğudur. Həmçinin şagirdlərin idraki fəallığına, dərsə cəlb olunmasına şərait yaradır. Müəllim dərsin ümumi mənzərəsini aydın təsvir etməli, yəni dərsin başlanğıcı ilə sonu arasında zəncirvari əlaqəni yaratmalıdır. Kim? Müəllim. Valideyn yox ha, kitabda testlərin birində yazıbdır ki, müəllim ilə, valideyn eləməlidir. Səhvdir bu fikir. Yəni motivasiya ilə refleksiyanın arasında bir bağı saxlamaq lazımdır, onda effektivlik qorunub saxlanılacaq. Bu qədər.